Bugün ne baş verdi? Deməli, biz bugün Niyaməddin Əhmədovla bağlı, Elzamin Salayevla bağlı, yəni Elzamin həbsdə ona işgəncə verməkləri ilə bağlı, Niyaməddin Əhmədovla bağlı, yəni 15 il ona iş kəsiblər haqsız yerə olaraq. Onunla bağlı biz bugün aksiya keçirdik və polis zorakılığına məruz qaldıq bugün. Necə başladı? Gedişat necə oldu? Siz saxladılar da, nə dedilər sizi, hara apardılar ətrafı? Gedişat, yəni ki, biz heç, yəni az bir müddət oldu bizim etirazımız, az bir müddət oldu. Ondan sonra bizi elə bil ki, polislər... Polis tərəfindən zorakılığa məruz qaldınız və mən hətta çəkiliş zamanı gördüm ki, siz xanımları əlinizi arxaya qatlayaraq aparırlar. Çox kobud şəkildə. Çinimlərini qatladılar arxaya bəli. Tərəf qolumu. Çox zorakılıqla maşınlara mindirdilər bizi. Tünzalə Əmirova, Yunara Rəhimova, bir çox xanımları, Könül xanımı, bir çox xanımları zorakılıqla, Mətanət xanımı, yəni hamısını zorakılıqla polis maşınlarına mindirdilər. Və bu ölkədə bir daha sübut etdilər ki, idarəçilik İlham Əliyevin idarəçiliyi polislərləndir. Polislər onları qoruyur. Bu ölkədə yalnız onun hakimiyyətini polislər qoruyur. Və biz buna etiraz edirik. Bir vətəndaş olaraq, bir ölkənin, Azərbaycanın bir xalqın bir vətəndaşı olaraq biz etiraz edirik. Nə qədər olar? Niyə? Günar xanım, sizə qarşı xüsusi bir zorakılıq olub, bu nə xəsarət hamısından olaraq qeyd edərdik. Dırnaqlarım mayadan qopub. Aha, bu hansı şəraitdə olub bu? Necə maşına, oldu? Məni postpatrol maşınına indirirdi xanım, qadın polislər. Onda sürütdülər məni yerdə, əlimi vurdular, saçlarımı yolurdular. Axırda bu, elə bil ki, maşında reşotka var. Ora məni bir dənə oğlan polis itələdi, əlim ora dəydi, reşotkaya elə ətim qopdu. Sol vermirdiniz ki, axı, yəni niyə belə bir zorakılıq göstərirsiniz, nə səbəbə? Onlar dedi ki, mənim o sualıma cavab verdi ki, sizin şefiniz sizə əmr verir, çıxırsınız küçələrə aksiya edirsiniz, bizim də şefimiz belə əmr verir. Postpatrol maşınında... Biz zorakılıq edelim, xanımlar. Zorakılıq edelim. Biz göstərişlə, yəni biz... Bizə deyilməsə, biz heç nə eləməliyik. Yəni, bu maşında, mətanətin yanında mənə dedilər maşında. Bəs siz 9-cu polis bölməsində bir izahat filan nəsə bir şey? İzahat almadılar. Elə bir şəxsiyyətimizi təsdiq elədilər. 9-cu bölmədən içəri salanda, bölmənin içində pilləkənlərdə serjant idi polis. Orada pilləkənlərdə mən arxadan itilədi ki, biraz tez getdi. Pilləkənlərdə mən yıxıldım. Yıxıldım, durdum onun üstünə gedəndə, o təzdən məni itilədi. Mən pilləkənlərdə yıxıldım yenə. Orada məndən elə bil ki, zorakılıq göstərdi mənə. Orxan da ona göstəriş verildi. Ağbaş kişi var bu Orxan. Rəis müavinidir kimdir. O ona göstəriş verildi. Ki, belə apar, bu cür davran. Hə, səsvi kəs, əcəb edir. Deyirəm, görmürsünüz, necə deyir, əcəb eləyir, yaxşı eləyir. Günar xanım, siz 9-cu polis bölməsindən çıxardı, bu hala apardılar. Biz gördük ki, kütləvi şəkildə bir-birisi polis bölməsindən apardılar. Tünzalə Əmirova, Səbinə Mirzəyeva, bir də mən. Bizi postpatrol maşınına aparıb Höysanda düşürdülər. Açılıq bir yerdə. Höysanda... Yəni, heç bir yer olmayan... Avtobus işləmir, ictimai nəqliyyat yox, heç bir şey. Biz nə qədər dedik ki, bizim burada düşürdüyün heç olmasa astanovkada bir yerdə düşürdün, dedi, bizə belə göstəriş gəldi. Biz sizi burada düşürtməliyik. O biri xanımlar da yarısını Höysanda düşürtmüşdülər, yarısını da Elmlər Akademiyası tərəfdə haradasın. Yekun olaraq bir geniş danışardınız. Bugünkü aksiyanın əsas tələbi nə idi? Əsas tələbi Niyaməddin Əhmədova qarşı prokuror 15 il həbs cəzası istəyib terroru maliyyələşdirməklə. Biz onunla bağlı çıxmışdıq. Ümumi bütün siyasi məhbuslara da azadlıq tələb elədik. Ona da ki, belə imkan vermədilər. Xüsusi zorakılıq göstərdilər.